175 min manat, 2 sot yarım, 150 kvadrat bir bağ evindəyik. Balaca görsənsə belə yaşıllıq zonası üçün 5 ovuzu belə vardır. Daş kürsülü 6 evdir ümumi. Hamısının qiyməti 175-185 min arası dəyişir. Bu bizim evimizin zal hissəsidir. Tam onunla üzbəyüz mətbəx otağımız. Zal studiyo kimi getmir. Yəni bura istəyən olsa bağlı edə bilər. Yeni bağ evlərinin bu üsluba keçiblər. Ortası boşdur. Yataq otaqlarını göstərəcəm. Bu uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı ümumi 3 yataq otağından ibarətdir. Yəni 0 kilometr təzə təmirdən çıxıb, o təmirin iyisi belə üstündədir. Bura bizim ümumi sanuzelimiz və bu sonuncu yataq otağıdır ki, daxilində belə bir sanuzel də vardır. Yerində gəlib ətraflı baxa bilərsiniz. Həmişə dediyim bir söz vardır. 1000 eşit, bir gör. Ən azı bir dəfə görülməli bağ evidir. Bu civarda, bu qiymətdə bağ evi axtaranlar üçün ideal bir təklifdir. Şuvalanda yerləşir. Kimə maraqlısa bizimlə əlaqə saxlaya bilər.